Salamlar dostlarım, necəsiz, keyfiniz, halınız, əhvalınız necədir dostlarım? Bugün sizlərlə nə edəcəyik? Dən arkadakı mahnını söndür. Ha. Bu günlərimsi bu gözəl bizonu alacağıq inşallah. Allah qismət eləsə. İnanıram ki, nə qədər elmas gələcək? 450 elmas zat gəlməlidir da. 450 elmasa məncə bunu polunu alarıq. Ödüllü olacaq. Yox, bilmirəm, bəlkə baxarıq da uşaqlar. Deməli, nə eləyək? Bir dənə 110-luq basaq. Orta sənə səsin gəlmir. Gəlir, gəlir, prosta Ha, danışma. vəsə. 7 dənə verdi, qəşəng, qəşəng. Hiss eləyirəm ki, süründürəcək bu yer. Çünki əgər yaxşı tez versə, bir də buna girişərik. Prosta bilmirəm verər ya verməz. Parça elə ki o qədər də yaxşı vermir ya. Olar ki, bir dənəsini pulsuz versə, o qəşəng verdi ha bu dəfə. Nə olar ki, pulsuz versən birin. Davay da bura sən can. Bir dənə bu bizonu alım Allah and olsun. Başqa heç də istəmirəm ki, oksigen mənəm TSK. İndi bu dəqiqə YouTube-a video çəkirəm uşaqlar. YouTube-dan izləyənlər yayınlara da gələ bilərsiniz. TikTok səhifəsi FF addan xət oksigen 1. Ay belə vermir ya. Parça da belə normal vermir. Deyən parçanı bomba verir. Parça da göt günündə verir. Ay bu nə bir-bir nədir? Qardaşım bir-bir nədir? Gəldi həftəlik gəlib. Yox, hələ həftəlik gəlməyib. Həftəlikdən də biraz gələcək. Ay bla. Yox, bu dəfə qəşəng. Oo, bu dəfə super verdi. O belə parça versə, polnu olaraq Allah and olsun. Yoxlamaq istəyirəm də. Bir dənə ver onu, bir dənə ver onu. Yoxlayım görüm bu nətər silahdır belə. Aha, həftəliklərimiz gəldi. 4-ü də gəldi. Yoxsa bir də Allah deyən görüm. Biri hələ gəlibdi indi. Qalanı da gələr. Deməli, uşaqlar, elmas üçün ən yaxşı sayt freeshop.at. Aleykum salam solo. Sərfəli, güvənli və tez formada oradan elmaslarınızı vura bilərsiniz. Freeshop.az və ya nömrəsi də var idi. Nömrəsi yadımda deyil. Oo, biri gəldi. Biri gəldi, prosta bu nədir bu? Buzdur. Çanta nədir? Belə çanta olur da. Buz olsaydı ondan qeyrətli idi. Ay bu nə sevindim ki, indi qeyrətli bir şey verdi dana. 250 parça deyir qaqa. Hə, qeyrət. Heç qaqa. Deyən görüm Allah, mən nə eləyəcəydim? 225 buna istəyib. Oha, bizim həftəliklər də yavaş-yavaş gəliyor. Bunları uşaqlar sistemdən vurmamışıq deyə belə şey topdan yerindən vurmuşuq deyə biraz gec gəlir. Normalda saytdan vuranda avtomatik də vurursan uzağı 3 saniyəyə hesabdadır. Bizonu da versin da. Bir dənə totem eləyək qaqa. Bir dənə totem eləyək. Bax birinci belə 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 basırsan. Sonra gəlirsən bura bir dənə belə bir şey eləyirsən. Ay belə yetərsiz para bir. Qəpik hansı dalboyub xərcləyib. Nəysə. Bir dənə belə bastın mı? Sonra gəlirsən bura, bir dənə belə basırsan. Ondan sonra gəlirsən bura, belə, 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 belə. Sonra da gəlib 5 deyib basırsan və çıxır qaqa. Nəysə, ən azından həftəliyimiz gəldi. Çıxana oxşamır nəsə. Nə oxşamır çıxana? Ha. Ay qaqa, qurban olaram bu Garenanın başçılarına. Bax, deyək ki, bu sadə silah desenidir da bu. 5 sevirməyə 110 jeton qoyub, silaha qoyub 250 jetona. Ay qurban olum, mən bunu almaq üçün 4000 elmas az qala xərcləməliyəm ki, bu mənə verək. Nəysə, həftəliyimiz gəldi. Neçənci həftəlikdir bu je? 20 gün yazıb da burada. Deyən görüm hə. Hə, deyəsən bu da axırıncı idi. Bu da axırıncı həftəliyimiz idi. Sən qaqa. Allahın adı ilə Qarena başçısı, sənə xahiş eləyirəm. Sənə burada şey yollayıram, ver. Sonra bundan sonra o da açılacaq, gəlmək. Bespantov parça da ya yox hə verdi hə sən. Deyəcəydim Bespantov parça vermir. 10 parça verdi qaqa ən azından. Parça verir, parça... Ha. Ah. Çox əsəbidir biraz uşaqlar gördüyünüz kimi şey. Qaqa, buna nə tər əsəbləşməyin. Verdiyi parçaya bax. Yaxşı deyəndə iki kəlam qırağa gedənmir, Allaha and olsun. Deyən görüm. Ən axırda çıxada Allaha and olsun. Götürə ən axırda bunu verə. Elə sevinərəm ki, gedərəm bunu da alaram. Oy bula. Əməl əgər çıxsa izləyicilər minimazlıq ödüllü o da atas. Pulu olsa açaram. Pulun hamısı getdi ya Allah haqqı. 30 amma uşaqlar görürsüz. Bu dəfə normal verdi parçanı. Parçanı qəşəng versə ən azından bax 189 parça oldu. Əslində parçanı qəşəng veribdi. Bu normalda bu qədər elmasa bu qədər parça almaq olmaz. İndi biraz da sonradan vursam əgər bunu mən alaram. Prosta indi aha alik 7. Qaqa elmas xərcləyirəm sonra. Belə də ana parçanı gah yaxşı verir, gah pis verir. Bir dənə onluq versin, yox ha, yenə də qurtarmır. Mənim bu dəqiqə bunu ala bilməyim üçün 5 dənə onluq gəlməlidir. Ey bu nə? Allah səni bəlavı versin ay Qarina. Allah səni yer üzünə həsr eləsin. Allah səni axırıncıda çıxırmış da, təsəvvür edirsiniz. Axırıncıda çıxsaydı var ha. Bu da 19 elmasdır. Nəyə xərcləyək 10 elmasımızı? Nəysə, sonralarda mən bunu o boyda aylıq həftəlik vurdum. Nə qədər vurdum baxım. 27 gün, 27 gün, 29 gün. Hə, polunu alarıq qaqa. Bir ay başım dinsdə Quran and olsun. Bir ay bu şeylə əlləşməyəcəm. Elmas temasını. Bu nədir? Ay şey gətirməyiblər. Deyən mən onsuz da aylıq həftəlik vurdum lan.